Artıq bir neçə gündür ki, Kiyev vilayəti ilə yanaşı, Kiyev şəhərinin özü də artilleriya və raket atəşinə məruz qalır. Belə ki, şəhərin özünə daxil ola bilməyən Rusiya silahlı qüvvələri şəhəri raket atəşinə tutmaqda davam edir. Raketlərdən biri hazırda qarşısında durduğumuz Kiyevin mərkəzi rayonlarının birinə düşən raketdir. Rusiyanın Ukraynada başlattığı hərbi əməliyyat artıq bir aydan çoxdur ki, davam edir. Müharibə Rusiya ordusunun artilleriya və avia zərbələrə üstünlük verməsi ilə müşahidə olunur. Əksəriyyəti Ukrayna hava hücumundan müdafiə qüvvələri tərəfindən havada ikən zərərsizləşdirilsə də, raketlərdən paytaxtın müxtəlif yerlərinə düşənlər də var. Belə ki, son bir həftədə Kiyev şəhərinin Pozniki, Podolsk, Nivki və Şevçenkovski rayonlarının məruz qaldığı raket zərbələri nəticəsində bir sıra yaşayış evlərinə və ticarət mərkəzlərinə ciddi ziyan dəyib. Bu zərbələr nəticəsində ümumilikdə 50-yə yaxın mülki insan həlak olub və ya yaralanıb. Bu raket zərbələrindən də biri Kiyevin mərkəzinə yaxın küçələrin birində hazırda yanımda gördüyünüz trolleybusun üzərinə düşüb. Nəticədə trolleybusun sürücüsü həlak olub, yaxınlıqdakı yaşayış binasının 3 sakini isə ağır yaralanıb. Мы молимся, чтобы было все нормально, чтобы война кончилась. Biz dua edirik ki, bu müharibə bitsin. Əlimdən başqa heç nə gəlmir. 88 yaşım var. Buraları tez-tez bombalayırlar. Bu müharibənin bitməsini istəyirik. Kiyev обстреливают по полной, мирные жители страдают. Rusiya ordusu Kiyevin daha çox yaşayış evlərini bombalayır. Bu, anormal bir haldır. Çünki Kiyev sülh şəhəridir. Mən özüm hər yerdə rus dilində danışıram. Amma buna görə mənə heç vaxt irad tutulmayıb. Yaşadığım yerdən 200 metrli məsafədə raket zərbəsindən ev yandı. Biz Kiyevlilər heç vaxt bu hadisələri gözləmirdik. Ukraynaya eşq olsun. Çox dağıntı var. Özümüzlə döyüşürük, amma Allah qoysa qutarar, qələbə çalar burada. Ukrayna, Azərbaycana da, Qarabağda dəstək olduğuna görə biz də burada əlimizdən gələni əsirgəmirik. Nə lazımdır kömək eləyirik. Kiyev şəhərinin mərkəzdə daxil olmaqla müdafiəsi daha da gücləndirilib, postların sayı artırılıb. Mütəmadi komendant saatı elan olunan şəhərdə istənilən naməlum şəxs dəfələrlə yoxlanılır.